Salam dostlar, vaxtınız xeyirli olsun. Sizlere yeni bir haberim var. Qarabağın Krasnodar klubuna sattığı yarı müdafiyeçi Kadi Borges ötən gün Rusya Premier Ligasının 19-cu turunda Dinamo ile maçda dubl edib. O komandasına qələbə gətirən qolların müəllifi olub. Braziliyalı winger qarşılaşmanın ən yaxşı futbolçusu seçilib. Onun inamlı çıxışından sonra Zenitdən təklif aldığı bildirilir. Məlumata görə Sankt-Peterburg təmsilçisi Kadi üçün 14 milyon avro transfer məbləği ödəməyə hazırdır. Onu da qeyd edək ki, Kadi qış transfer pəncərəsində Qarabağdan Krasnodara 5 milyon avroya transfer olunmuşdu. Komandamızın müdafiəsi Bəhlul Mustafazadəni İtaliyanın köklü klublarından olan Palermo təqib edir. İddiaya görə İtalyanlar yayda oyuncunu heyətinə qatma niyyətindədir. Son zamanlar Avropada göstərdiyi performansla diqqətləri üzərinə çəkən 26 yaşlı müdafiəçini nəzarətdə saxlayan Palermo Serie B ligasında çıxış edir. Onlar heyətini zənginləşdirib yenidən A seriyasına yüksəlmək niyyətindədirlər. Həm Qarabağ klubu, həm də digər idman xəbərləri haqqında ən son məlumatlar almaq istəyirsinizsə dostlar, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.